Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində Rahat Nəfəs Yaşayış kompleksində gözəl zövqlü gördüyünüz bu mənzilə çəkib təqdim edəcəyəm. Mənzilin koridor hissəsindən daxil oluruq. Dəyərli izləyicilər, çox gözəl bir mənzildir. Baxın mənzilin gözəlliyinə, təmirinə. Şəxsi təmirli mənzilimiz. Zal otağıdır, iki otaqlı mənzildir. Çox gözəl bir mənzildir, şəxsi təmirli, özü üçün təmir olunub ən bahalı materiallardan. Görürsüz, bahalı aboylar, bahalı lüstür. Çox gözəl, işıqlı, zövqlü, gözəl təmirli bir mənzildir. Zal otağıdır, geniş zal otağıdır. Rahat Nəfəs Yaşayış kompleksi Duz Gölü sahilində yerləşir. Masazırın ən gözəl komplekslərindən biridir. Digər otaq. Görürsüz, belə bir şifanə, şkaf yığılıb bura ölçüsünə uyğun. Koridor hissə, çox gözəl bir yeri istipoldur. Digər ikinci otaq. Baxın, burada yataq otağıdır bura. İşıqlı, gözəl yataq otağıdır. Bu hissədə balkon hissədir. Buradan ucu balkona çıxış var. Baxın, buradan balkon hissədir. Həyətə baxır balkon hissə. Çox gözəl mənzildir, həqiqətən. Dosta, qardaşa layiq mənzildir. Digər ikinci mətbəx hissə burada. Baxın, mətbəx hissə. Hamam sanitar qovşağını göstərək, sonra mətbəxi. Bax, bu qəşəng səliqəli təmiri mətbəx. Yanında mətbəx. Keçirik koridor hissəli yerə. Baxın, mətbəx hissəli. Bahalı mebellərdən yığılıb. Yəni təmiri göz qabağındadır. Geniş mətbəxi var, qanuni iki otaqdır. Deməli, dəyərli izləyicilər, mənzilimiz yerləşir 8 mərtəbəli binanın 6-cı mərtəbəsində. Qazı, lifti var, suyu bütün kommunal 24 saatdır, 70 kvadratdır. Mənzilin qiyməti əşyasız halda. Əşyalı da təklif olunur, əşyalı 90 min manatdır, əşyasız halda 82 min manat qiymətləndirilir. Qeyd olunan nömrə ilə əlaqə saxlayıb mənzil barəsində başqa məlumatları ala bilərsiniz. Diqqətinizə görə sağ olun.